92-ci ildə getdim döyüş bölgəsinə, çağırışla, voyankumatdan. Getdim orada şofir idim. Baxdım, hamı döyüşə gidir. Özüm istədim, özüm də döyüşə getmək. Orada şofir qalmaq istəmədim. Ərzə yazıb keçdim İsbəsənsə, 172-yə. Buradan getdi, füzüldə olduq döyüşlərdə. Çox itki verdik. Buradan 5-10 gün ac qalıb, istirahat yox idi də. Yəni, ac qalıb oradan, dedilər, sizə gəncə istirahat aparıq. Oradan gətirdilər Murova, qar, boran. Orada döyüş bölgəsində də xidmətimizi elədik. Mart ayının 16-sı yaralandım. Aşağıda idik, yüksəklikdə ermənilər idi. Snaperlə hamı bir-bir bizə də iri silahlar idi, pekalar idi. Onlar başladı, birinci onları dənləməyə. Onlar həlak oldular. Rəhmətə gedənlərimiz var, şəhidlərimiz, Allah rəhmət eləsin. 3-4 nəfər yaralandı yanımda, öldü. İkisi yaralandı, mən də yaralandım. Mənim yaralan kəndçim olan var idi, Ramazanov Fərman, Şabanoğlu. O 3 kilometr məni dağ aşağı sürtüyüb gətiribdi. Dostu, əsir qalırdıq. Əsirlərimiz də olubdur. İtki çox verdik. Belə hadisələrlə. Zaqtala, Qax, Balakən, Şəkir, Zonası. Döyüşləri ən çox biz tərəf edirik. Amma ürəklə qabaqdan qabağa gidən. Heç kim çəkinib, dala qaçım, eləyim elə fikirləşmədilər. Ac qalsaq da, nə olsa silahımız var idi, qabaqdan qabağa gidirik.